Rusiyanın yüksək rütbəli nümayəndə heyəti İsrail tərəfi ilə Həmasla Qəzzaz olağında saxlanılan girovların azad edilməsinə dair sazişin bağlanması perspektivlərini müzakirə etmək üçün tələvə gedib. Bu barədə Al-Hadad telekanalı məlumat yayıb. Rusiya tərəfindən nümayəndə heyətinə kimlərin daxil olduğu açıqlanmayıb. Oktyobrun 23-də Rusiya xarici işlər nazirli Rusiya prezidentinin Yaxın Şərq və Afrika regionu üzrə xüsusi nümayəndəsi Xarici işlər nazirinin müavini Mikhail Baqdanovun Moskvada Həmasın siyasi bürosunun rəhbərinin müavini Musa Abu Marzuqla Qəzzadakı vəziyyəti müzakirə etdiyini açıqlayıb. Rusiya tərəfinin əsas diqqətinin aralarında ölkənin vətəndaşlarının da olduğu girovların azadlığa buraxılmasına yönəldiyi bildirilib.